Salam dostlar, bugünkü dərsimiz sürtünmə qüvvəsi şarj tərs. Sürtünmə qüvvəsi deyəndə ağzınıza nə gəlir şarj tərs? Yəni sizin fikriniz al yerə başlayaq, lambur cumbur. Dartı qüvvəsinin əksinə yönəlir. Qaba ağlan, dartı qüvvəsi. Başqa? Dartı qüvvəsi yoxsa bəs? Hərəkətin əksinə yönəlir. Hərəkətin əksinə yönəlir. Mənfi görür də həmişə. Həmişə mənfi görür. Əla, yaxşı cümlələrdir bunlar. Və bunların da faydası olacaq. Necə növ var sürtünmə qüvvəsi dostlar? Say. Sürtünmə sürtünməsi. Hərəkət olmalıdır mı? Adı sükunə sürtünməsidir axı. Qüvvət tətbiq olunduğu halda hərəkət eləmirsən. Qüvvət tətbiq olunduğu halda hərəkət eləmirsən. Yəni nə demək istəyirəm? Bir dəfə sən fikir ver, çox önəmli bir yerdir bura Bəhram cümlə fikir ver. Bir cisim M kütləli bir cisim, düzdür? Bir üfüqi səthin üstündə sükunətdə dayanır. Xatirə. Burada dayanır belə. Bu cisimə sükunə sürtünmə qüvvəsi təsir göstərir mi? Sualın cavabı nədir? Yox, təsir göstərmir. İndi gəlin isbat verməyə çalışaq. Nəyə görə təsir göstərə bilməz? Çünki bu cisim sükunətdədir. Sükunətdədirsə əvəzləyici qüvvə sıfıra bərabərdir. Əvəzləyici qüvvənin sıfır olması deməli ki, aşağıda ağırlıq var. Başqa hansı qüvvə var? Reaksiya qüvvəsi var. İndi reaksiya qüvvəsi ilə ağırlıq qüvvəsi bir-birinə bundan əvvəldir. Kompensasiya transdaşdır, canlı sıfır. İndi sükunə sürtünməsi olsaydı burada, misal üçün hər hansı bir istiqamətdə sükunə sürtünməsi, onda sükunətdə qalmazdı ki bu. Əvəzləyici qüvvə olardı, hərəkət eləyərdi. Ona görə də sükunətdə olan sevincin bir cismə sükunə sürtünməsi təsir göstərmir normal şəraitdə. Amma Nərminin dediyi kimi burada nə zaman sükunə sürtünməsi təsir göstərir? Biz sükunətdə olan bir cismə, məsələn bir dənə M kütləli cisim var, müəyyən bir dartı qüvvəsi ilə təsir göstəririk. Amma bu cisim hərəkət eləmir. Yenə fikir verirsən, nə vəziyyətindədir bu, Məhəmməd? Yenə sükunət vəziyyətindədir. Yenə sükunətdir, amma burada bir dənə fərq var. Burada dartı qüvvəsi yox idi. Amma burada var. Həyatda elə cisimlər var da, məsələn bir partanı çəkməyə çalışırsan, amma parta tərpənmir. Evdə ağır bir şkaf olur, toxunursan, amma şkaf yerindən tərpənmir. Sən qüvvə tətbiq edirsən, normalda getməlidir. Amma getmir. Deməli, orada nə var? Sonra sürtünmə qüvvəsi var. O qüvvə sükunət sürtünmə. Onda toparlasa, belə Nərminin dediyi tərifi deyib, belə davam eləyə. Deməli, sükunət sürtünmə qüvvəsinin bu şahidə sükunətdə olan cisimlərə dartı qüvvəsi təsir göstərdiyi halda hərəkət eləmirsə, buna deyirlər sükunət sürtünmə qüvvəsi. Yəni, bizim dartı qüvvəmizin əksinə yönəlir və onu sıfırlaşdırır, elə yerindəcə qalırsan. Və burdan bir dənə nəticəyə gəlir ki, Məhəmmədcim, sükunə sürtünmə qüvvəsi həmişə nəyə bərabər olar? Dartı qüvvəsi. Yəni, sən bir partanı gəl ki, 10 newtondan çəkirsən. 10 newtondan çəkdiyin halda bu parta tərpənmirsə, nəyə bərabər sükunə sürtünməsi orada? 10 newton. 20 newtondan da artırsan, yenə tərpənmir. 40 newtondan da artırsan. 40 newton. Neçə ilə də artırsan, sonra bərabər. O zaman sükunə sürtünmə haqqında mükəmməl bir dənə üstü alır. Yəni, sükunə sürtünməsi bərabərdir. F də artır. Bütün təşəyyəmcər, bütün sual tiplərində sükunə sürtünmə soruşulanda tək bir dənə bu üstündən Məhəmməd yazmaq olar. Düzdür, bunun xüsusi halları var, indi birazdan baxacaq xüsusi halı. Amma dəyişməyən bir metodumuz var. Düzdür, həmişə F tartıya bərabər. Məsələn, nə demək istəyirəm xüsusi hallar? Üç dənə hal var əsas halı. A, elə üfüqün üstlərdə olan M kütləli cisim, bayaqki nümunə. F qüvvəsi ilə dartırıq və nə vəziyyətdədir? Sükunət. Yəni, sürət neçədir? Sıfırdır, şərdə. Onda sükunə sürtmə nəyə bərabərdir burada? İndi gəl biraz çətinləşdirək nümunəni, B variantı, yəni B halına baxaq. M kütləli bir cisim var, bu səfər qüvvə üfüqlə müəyyən buzar əmələ gətirir. Məsələn, alfa buzar. Yenə cisim nə vəziyyətdədir? Sükunət, yəni sükunət necədir? Yenə sükunət, bu şəkildən nədir? Bax, sükunət olur. Mən söz vermişəm, amma bir gəl üstürü var. Nədir üstür? F-dartı var. Bu vəziyyətdə bəs dartı, yəni bunu üfüqi istiqamətində dartamaq F-X nəyə bərabərdir bu vəziyyətdə? F-kosinus alfaya bərabərdir. Yadına gəlir, bir şey demişdik. Haradan biz kosinus alfa? X-kosinus alfa. X-kosinus alfa demişdik, Aytac, yoxsa? Nə demişdik? Bucağın üstündən keçirsənsə, bu qüvvədir. Bucağın üstündən keçirsənsə, kosinus. Keçməyəndə, sinus. Onu bir nəyə belə göstərməyə çalışıb, çünki indi bilməyənlər də ola bilər. Baxın, F qüvvəsi var burada, düzdür. Onun X-i var, bir dənəyi var. Y-i var. İndi bizə buzağı burada verir, belə? Alfa buzağı burada verir. Bunu iki dənə fx-yə bölə bilərəm, iki dənə komponentdə. Bir fx-ə bölə bilərəm, bir də fy-i də bölə bilərəm. Əgər bunun fx-ini tapanda mən buzağın üstündən keçirəmsə, onda buna kosinusa vururam, yəni fx bərabər olur. F vurulsun kosinus alfaya,
Əgər bucağın üstündən keçmirəmsə bu fikir F qüvvəsi buradadır. Mən Y-ni tapmaq istəyirəm. Bax Y-ə doğru gedəndə bucağın üstündən keçmirəm. Onda F-in nəyə bərabərdir Məhəmməd? Sinus. Ay maşallah. F olsun sinus abi. Niyə bəs Aytaçın dediyi cümləni işlədə bilmirəm? Yəni belə deyim də. Onsuz da mənim bucağın üstündən keçəndə də X-ə gedirəm. Niyə bunu? Y-nin üstündə də biz onu eləyə. Ay so bucağın gibi üstündə də eləyə bilərik. Nəfər eləyə bilərik? Məsələn yenə bir F qüvvəmiz olsun elə. Bu Y oxu. Bu da X oxu. İndi bucaq olsun burada. Hə. Ayfa burada olsun. F y-ni nətər taparsan y-nin gözəlliyinə bax. F y-ni nətər taparsan F kosinus alfa, f(x)-ni nətər taparsan bax. F sinus alfa. Deməli temamız dəyişmir. Bucağın üstündən keçəndə kosinusa keçməyəndə sinus. Çünki birazdan sürüşmədə də bəhrəm bu lazım olacaq. Yaxşı? Ona görə bilər nə diqqətli olasın. Yaxşı? İndi burada dartı qüvvəmiz nəyə bərabər oldu? F kosinus alfa. Bəs sinusun sürtünməsi nə oldu? F dartıya verir. Ay maşallah. Əgər burada dartı F kos alfasısa dəmincim elə? F kos alfaya bərabər. Çünki həmişə nəyə bərabər sinus sürtünməsi? Tamam. Dartı da budursa, deməli bu da budur. Cümlənin gözəlliyinə bax, budursa bu da budur. F kosinus alfaya bərabər. Tamam mı bəyəm? Sual var mı burada? İndi bir dənə son variantına baxaq. Keçək o birisinə. C yazırıq. Mayil müstəvi. İndi bu ya, deyək ki, üfüqlə alfa bu zərəmələ gətirən bir dənə mayil müstəvimiz var. Burada M müstəvi bir cisim qoyulur üzərinə. Və bu cisim nə vəziyyətdədir yenə? Sükunə sürtünməli. Sükunə sürtünmə olmasın səbəb ki, cisim hərəkət eləməməlidir. Və sıfır olmalıdır. Ancaq bu cisim hərəkət eləmir elə, benim bərabərimdə sıfır. Anda sənə bir sual. Neçə qüvvə təsir göstərir buna? 2. 3 məni. 2 üstü yəndə. Buyurun. 4. Qorxmayın. 4. Artıranlar mı? Ağırlıq. Artıranlar mı? Qorxmayın. 5 oldu. 4 dənə say görək. 4. Ağırlıq reaksiyadır. Dartıdır. Ağırlıq ağırlıqdır, reaksiyadır. 2. Dartıdasa sin yoxdur. Dartı yoxdur. Dartı yoxdur. Onu da sürtünmə. 3 tonla. Sükunə sürtünmə var. Hə, bəli. Ağırlıq var. Reaksiya. Reaksiya. Başqa qüvvə yoxdur. 3 dənə qüvvə var. 3 dənə. Bəlkə burdan dart yazımıza qalıb. Mayın müstəvi üzərində biz dartizat demişik. Dartı. O dartı qüvvəsi cismin özünün yaratdığı dartı qüvvəsi idi. Ağırlığın komponenti idi o dart. Belə dart yoxdur ki, orada mən özüm dartmıram. İndi dart yoxsa deyirsiniz ki, bilmirəm, bayaq siz dediniz ki, axı qüvvə olduğu halda keçmirsə, burada dartı qüvvəsi yoxdursa, ağırlıq qüvvəsi, bunun dartı qüvvəsi rolunu oynayır da, yəni siz ağırlıq qüvvəsini izləyik burada, MJ aşağıdır bilirsiniz, düzdür. Bunun iki dənə komponenti var idi MJ-nin. Bir bunu dartan, hansı ki ona MJ sin alfa demişdik, xatırlayın. Bir komponenti bunu mayil müstəviyə sıxan, hansı ki o nədir? Çəkidir. Nətər tabi ona yətər idi, MJ kosinus. Deməli, biz burada özümüz dartmasaq da, bu cisim ağırlığın şotuna dartılır. Ona görə aşağı düşür. Biz cismi mayil müstəvi üstünə qoyanda niyə aşağı düşür? Ağırlıq qüvvəsinə görə. Yəni, son cavabı biz dartılır deyil ki. Mən dartmıram ki cismi. Qoyuram mayil müstəvi üstünə. Cism nə edir? Sürüşüb düşür. Deməli, bu kimin şotunadır? Ağırlıq qüvvəsinin özünün dartmağı şotunadır. Və MJ deyil. Cümlələr biraz incəncə o farkısı yolu edir. MJ sin şotunadır falan filan. Onun hesabı. Çox sağ ol. Sinusla söhbət edək. MJ sinus alfa dostlar. MJ sinus dartı qüvvəsi MJ sinus alfa bərabərdirsə. Deməli sinus alfa. Ay, maşı sinus sinus alfa sürtünməsi. Həmişə F dartı bərabərdir. MJ sinus alfa bərabərdir dostlar. Bunları bir dənə göz yaddaşı ilə yadda saxlamaq lazımdır. Çünki birazdan sürüşmə sürtünmə gələndə xatırlayacağım. Aləm bir-birinə qatacaqda olma qazanı ki. Yaxşı. Baxın bir dənə diqqətlə baxın. MJ sinus alfa olmasının səbəbini bildinizmi? Nə niyə oldu çevirdiyim ki, siz haqla? Yakaladım. Ağırlığa görə oldu. Ağırlığa görə oldu. Ağırlığın cismi dartdığı qüvvə MJ-sin alfadır. Avtomatik sürüşmə sürtünməsindədir. Onda buradan belə bir nəticəyə gələ bilərik mi dostlar? Mayil müstəvinin bucağı artdıqca sürüşmə sürtünməsində var. Artacaq mənim. Sinus artır. Yəni belə deyim də, sizə bu kinə mayil... Çəkiyə azalacaq kosinus artdıqca azalır. Bəli, bəli. Ay maşı, 30 dərəcəlik bir dənə mayil müstəvim var. Bir dənə də deyək ki, 60 dərəcə. Biraz uzaqlarda biraz görüntü problemi ola bilər. 30-60-dan biraz böyük görünür burada, yola verəcəyiz. İndi burada nə demək istəyirəm? Yəni bunun üstünə M kütləri bir cismi qoydun. Bunun da üstünə eyni kütləri cismi qoydun, M kütləri.
Hər ikisində vəziyyətdədir, sükunət bunda sürəti 0-dır, bunda sürəti 0-dır. İndi sual belə deyil, hansına təsir göstərən sükunət sürətməsi daha böyükdür? Birinci layihə müstəvidəmi, 2-də mi? 2-də. 2-də daha böyükdür şagirdə. Niyə? Çünki sinus 60 kətdə 3-də, 2-də mi? MG sinus alfa, MG sinus alfa. Bucağı böyüyənin sükunət sürətməsidir bəhramcı. Böyükdür, maşallah, hüqtəkom. Pozumam mənə böyükdə sual yoxsa. Qeydirədinizmi şagirdə? Əslində. Pozdan, pozdan bana daha doğru. Çok sağ olun. Dersin evden de çıkıyor da, yani yakışık pozdurum, sıfırtını ödeyeceğim. Gel özüm pozdan. Pozdur mu ben sana böyle kalır? Bana gaza getirdiniz geçer. Mehmet de yazdım, sevgilinizi de ikinci başlat edebilirsin. Gülü gülü, ben de izlersin. Ama hazırda meşk edeyim burada. Hal-hazırdan açıq edir burada. Özünüz təmizləyərsiniz, sıxışlayıcaq. İndi şahitlər gəlirik sürtünmənin ikinci növü. Nə idi ikinci növü? Sürüşmə sürtünmə. İndi şahitlər sürtünmə sürtünmə nə olduğunu dedik. Sürtünmə sürtünmə də sizin sürtünmətdə olmalıydı. Sürtünmətdə olduğu halda biz onu dağıtırıq və sizin tərpənmirdi. Amma biz hamımız bilirik ki, məsələn, o deyək ki, masa yenə 10 nükona dağıtırsan gəlmir. 20 ilə dağıtırsan gəlmir. 30 ilə dartsan gəlmir, amma elə bir qüvvə var ki, gələcəkdən bir yetmir. Yəni sonsuza qədər durası deyil ki orada. Elə bir qüvvə var ki, tərpənəcək. Artıq tərpənirsə, hərəkət var deməkdir. Bəli. Hərəkət varsa, sükunət ola bilməz. Sükunət deyil bu. Deməli başqa bir sürtünmə. Sürüşmə sürtünməsi əmələ gələcək. Deməli şahidlər ikinci başlığımız sürüşmə sürtünmə qüvvəsi. Yəni sürüşən ya da hərəkət edən cisimlərə təsir edən sürtünmə qüvvəsi dostlar. Bu arada sürtünmə qüvvəsinin yaranmasının səbəbi nədir bilən varmı? Niyə sürtünmə qüvvəsi yaranır ki? Yəni bir cisim digərinin üstündə hərəkət edəndə niyə sürtünmə qüvvəsi meydana gəlir? Fikriniz var mı bu ilə bağlı? Səhtlərin bəlkə səhtlərin kələkötü olmalıdır. Yəni bir cisim digər əslində biz məsələn belə deyim də baxırsan partanın üstünə və ya taxtanın üstünə bax, hamar görünür. Bəli. Amma əslində mikroskop altında baxanda çox kələkötüdür cisimlərin səhtləri. Bəli. Adi bax evdə istifadə bütün cisimlə divara baxsan, ha dümdüzdür, səni gəldi. Amma elə deyil. Onun əslində çox mikro səviyyədə nəyi var? Kələkötürlüyü var. Kələkötürlük varsa, o kələkötür hissələr bir-birinə dolaşır. Ona görə də cisimlə hərəkət edə bilmir. Bəli. Yəni hərəkət elətdirdiyiniz məsələn bu qələmdir. Bu qələmin özü də kələkötürdür. Hərəkət elətdirdiyiniz səthin özü də kələkötürdür. Ona görə də o kələkötür səthlər bir-birinə keçəndə avtomatik nə olur orada? Sürtünmə yaranır. İkinci səbəb nədir dostlar? İkinci səbəb, mən sənə səhv edirəm. İkinci səbəbin bəhrəm sənədir, hə? Bəzin qarşıldım. Nədir ikinci səbəb, hatırlayın? Molekulyar qarşılıqlı təsir. Bütün cisimlər molekullardan, atomlardan ibarətdir. Ona görə bir cismi digərinin üstündə hərəkət elətdirəndə, onların molekulları birbirindən qarşılıqlı təsirdə olur. Avtomatik o da cisimin hərəkətini yavaşladır. Deməli, sürtünmənin iki səbəbi oldu şahidlər. Bir, toxunan səthlərin kələkötürlüyü. İki, səthlərin molekulyar tərkibindəki o qarşılıqlı təsirlər sayəsində sürtünmə qüvvəsi yaranır və sürtünmə qüvvəsinin yaxşı tərəfi dərs əvvəlində demişdiniz, həmişə hərəkətin əksinə doğru yönəlir. Yəni siz sağa doğru hərəkət edirsinizsə, sürtünmə sola doğru hərəkət edəsən, yuxarı hərəkət edəsən, həmişə hərəkətin əksinədir. Və sürüşən cisimlərdə sürüşən cümləyə bax, sürüşmə sürtünməsi sürüşən cisimlərə tətbiq olunan qüvvət dostlar. Düstur nə təqdim edən var mı? Sürtünmə və sürüşmə sürtünmə düsturu bərabərdir. Bir dənə düsturu var. N-in əvəzi, N nədir? P, reaksiya. MJ olmayıb rək. Reaksiya qüvvəsi. Reaksiya qüvvəsi həmcə nəyə bərabərdir? Çəkiyə bərabərdir. Ay maşallah. Çəkiyə bərabərdir. Çəki hansı ilə göstərilir? P. MÜP, bir də çəkinin tərifində təzyiq var. MÜF-T olacaq. Sürüşmə sürtünmə qüvvəsinin, düzdür, bir dənə düsturu var deyib, üç dənə yazdıq. Halbuki burada yəni, bir dənə düstur saya bilərik, deyən görə. N də, P də, F də, eyni qiymət aldığına görə, onu vahid düstur kimi göstərmək olar. İndi gələn o kəmiyyətlərlə tanış olaq. N reaksiya qüvvəsi oldu. P çəkidir, F də təzyiq var. MÜ nədir? Adsız kəmiyyətdir deyib, adını demirəm falan, o zaman baxın, yox, sizin nədir? Adsız kəmiyyətdir, onun görə adı yoxdur falan. Nədir, sürtünmə misaldır? Vahid yoxdur şarkıdır. Adsız kəmiyyətdir. Ay maşallah, onda zaman başlayaq. Sürtünmə qüvvəsinin, reaksiya qüvvəsindən asılılığı necə olar sizə? Və ya çəkidən, və ya təzyiq qüvvəsindən, necə asılıdır? Düzdür, bəzi asılıdır. Bəs buradakı bucağın tangensi nə ilə? Müyə, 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 müyə
Bitişiyə nisbət edir. Bəli. Sürtünməni bunlara böləndə hansı nəyə görə dəyişir? Mühünü görə sürtünmə misalı bir şərtə. Amma sürtünmə misalı, sürtünmə misalı var olan heç bir kəmiyyətdən. Nə kəmiyyət yazırsansa yaz bura. Aslı deyil. Məsələn, cismin kütləsini 5 dəfə artanda sürtünmə misalı necə dəyişər? Aslı deyil. Heç bir şey asıl deyil. Sürtünmə misalı yalnız material növündən, onu da qeyd edək. Bəli, material. Materialın növü. Hamarlıq dərəcəsi. İki bəli, kələ kötürlük deyilə bilər ona. Hamarlıq dərəcəsi demək olar. Cilalanma səviyyəsi, nə bilim, rəndələnmə, zaten nə gəldi deyilə. Yəni, burada materialın cilalanmasına asılı şahidə. Cilalanma səviyyəsi. Bu iki şeydən başqa, sürtünmə misal olsa, heç bir şeydən asılı deyil. Yaxşı bir cümlə qurdular ki, orada mahal edəyəsən. Sürtünmə misal sıfırla bir arasında. Bir arasında şahidə. Mühün kiçikdir birə. Bu qiymət, çünki bu sözlə bilməmdir, bəzən uşaq deyər ki, açıq sual yazdım, sürtünə misalı deyək, 5 çıxdı. Sevinə-sevinə deyək, iş yolar, mövcud sürtünə misalı falan da, həmişə sürtünə bir arasında almalısın, deyəcək. Əksinə gedər, etsin. Qoyursan sürtünə, mən gedirəm, ha, sən bu tərəfə darsan, o tərəfə gedirəm, düşün. Sürtünə qüvvəsi ilə bağlı belə bir dənə problem var, cisim deyək ki, sürtünə sürtünə deyək, artan böyük olabilir. Deyir, nötər olur, deyək, cisim tərsinə gedir. Sən partanı tərəfə darsan, o tərəfə gedir. Belə bir şey olmaz. İndi o sürtünmə qüvvəsi ilə bağlı danışdığımız temanı yaxşı yolmasan nəsə bir dənə özətləyək. Bayaqlan biz dedik ki, sürtünmə həmişə dartıya bərabərdir. Bir partanı 10 ilə dartanda, 10 Newtonla dartanda gəlmirsə, sürtünmə 10 Newtondur. 20 ilə dartanda gəlmirsə, 20. Amma dedik axı bir elə bir qiymət var ki, cisim gələcək. Sürtünmə. Ay, sürtünmə sürtünməsinin maksimal qiyməti. Ona görə də şagirdlər deməli sürtünmə qüvvəsi, sürtünmə qüvvəsi dartı qüvvəsindən necə asılıdır əvvəlcə? Düz mütəhasıdır. Əvvəlcə düz mütəhasıdır asılıdır. Çünki 10 olanda 10-dur, 20 olanda 20-dir, 30 olanda 30-dur. Buradakı bucaq necə də onda xatirə? 45 dərəcə olmalıdır ki, bərabər olsun. Amma sonra sürtünmə sürtünməsi maksimal qiymət alanda artıq sürüşmə ki, sürüşmə sürtünməsi asılı deyil. Bunu belə düşünək. Partanın 20-dən dartın gəlmədi, 30-dan, 40-da gəldik. Belə deyim, 40-da ki, yerindən tərpəndir. Sükunətin maksimalı 40-dır. Sən 50 Newton versən, nə qədər qaytara biləcək o? 40 qaytara. 60 Newton versən, yenə 40. Çünki əlindən gələn maksimumdur. Belə düşün də, 40-a qədər gücü çatır. Sən 10 verəndə onu qaytarır. 25 versən, 25-i qaytarır. 40-a qədər, 35 versən, 35-i qaytarır. Amma 45 versən, gücü çatan nədir bunu? 40 qaytarır. Ayəsə, ona görə də sükunətin maksimalından sonra, yəni burada ucə başlayır, sürüşmə sürtünməsi. Burada nədir? Sükunət sürtünməsi. Deməli, sürüşmə sürtünmə qüvvəsi dartı qüvvəsindən asılı deyil. Siz hansı qüvvə ilə dartırsınızsa, dartın daha doğrusu, şəkilsizlə şey. Onda asılı deyil, dartı qüvvəsindən asılı deyil şəkildə. İndi püsturu belə qaz sadə görünsə belə, burada kərəmə ağla da zeytə bilirsiniz. Sürtünmə qüvvəsini, vedrələrlə püsturunu yazacaq. Hazırsınız dostlar? Hazırım. O duruşdan görünür ki, hazırsınız ayıqlar. Davaya biz keçdik. Ev yox, bunu da söhbət keçirəcəm də başlamışdır. Əslində, belə şəkilinizi çəkəliksə, yaxşı olardı. Şahitlər də görər ki, nə tərəziyyət çəkirsiniz. Pozam dostlar, daha çox poza bilmək. Montaj eləyərik, bəli. Kəsərik. Bu etma videodan bir-iki dəqiqə zəng qalacaq. Yəni, mən buranı da kəsin, onu da kəsin. Az da salam şahitlər, da video bitdi bana. Pozam. Elə bir dərsimiz olmuşdur bizim, yəni bir nərdə səhlik, hələ bir tərəfdən bir söz deyildi, qarışda var, bəddua deyildi. Biz onu kəsdik, haqqədən, yəni salam dostlar, sağ olun dostlar, çox qəyib olmuşdur həqiqətən. 20 saniyə gidiyor, salam dostlar, salam. Heç bugünkü dərsimiz deməyə bir imkan vermədi. İndi başqa şahitlər bir yerdə yazırıq dostlar, hamımız bir yerdə yazırıq, yəni ki, mən özüm tək yazıram, şahitlər nə tək yazırıq, xüsusi hal var. İndi bayaqlarına sükunə sürtünmədən istəmir xüsusi hallar gedir. Burada nətər olacaq? Vedrələrlə xüsusi hallarımız olacaq dostlar. Ona görə də bu növbəni inşallah təmizləyib başlayacaq dostlar. Yazırıq bir yerdə xüsusi hallar. Xüsusi hallar şahidə. Mövzunun, hər mövzuda bu sözü işlədik yaradır. Belə kulminasiya nöqtəsi var mövzunun. Yəni mövzunun əsas hissəsi bu hissəsidir. Yəni buranı da başa düşdürəz. Yəni buradan sağ çıxa bilsən zatən. Yəqin ki, öyrə nə qədər yaşayasın, cümlər gözəlcə var, öyrə nə qədər yaşayıram hala. İndi xüsusi hallarda başlayıq, A halına dərqamızın. Deyək ki, ən sadəsində başlayıq. Cümlər gördüm, öyrə nə qədər yaşayasın, geç çatdıq bəzənin, nə sən deyirəm? Bəki yaşayana qədər öyrə əsləm falan.
İndi en müstəbiz isim şahitə, fikir müstəbidə hərəkət edir. Burada hərəkət edir, beynəm dedi. Çünki hərəkət edir, insansı sürtünmədi bu. Sürtünmə, sürtünmədi. İndi gözəl insanlar, burada deyək ki, sürtünmən sağlığı müdür və bu cisim hərəkət edir, o zaman bu cisimə təsir göstərir, sürtünmə qəsir. Dedi, yaxud bir dənə üstürü var. Nə? Müəyyə. Çox sağ ol. Bax, bu söz önəmlidir. Bəzən soruşan filmlər sürtünmətini deyirlər, müəyyə bir şey. Onu bilmirəm ki, deyir, amma var elə deyənlər. Müəyyə bir şey deyənlər var. Onsuz da yəni görməyəcəklər, məlum. MMC deyənlər var. Ay müəllim, MMC pulsat elə şey yoxdur uşaq. Həmişə olur. Sürtünmə qüvvəsinin tək bir üsulu var. MMC. Orda N dəyişə bilərmi? Dəyişə bilər. N-in qiymətləri fərqli ola bilər. Bu vəziyyətdə yeni bir üsul yazmaq üçün MMC. İndi burada N-i tapıram. Burada N nəyə bərabərdir? MMC. Gətirib yerinə qoyuram. MMC. Aha, so. Bunu görən kimi sakın o sözü deməyə bilmərəm. Gördünüz MMC imiş falan. Bu vəziyyətdə MMC. Yaxşı. Bu vəziyyətin bir sıra, yəni versiyal B vəziyyətinə gəldik. Bu vəziyyətin bir sıra vəziyyəti ola bilər. M müştərəbi cisimdir şahiddə. Düşün ki, məsələn, bu liftin içərisindədir müştərəbi cisim. Liftin içərisində hərəkət edir. Fantaziyaya bax. Yol verəcəksin, xatirəcək, verəcəksin. V sürətlə hərəkət edir liftin içərisində. Elə düşün ki, belə bir hərəkət var. Və lift yuxarı tərzindən hərəkət edir. Sürtünmə qüvvəsinin üstü nədir? MC üstə gəlir. Sürtünmə qüvvəsi bilər. Sürtünmə bərabərdir, mü olsun enə. Bu vəziyyətdə en nəyə bərabərdir? MC plus A-ya. Yerinə qoy. Mü olsun, M üstə gəlir. M üstə gəlir, maşallah. Əlasın qız. Yollanır da. İçəri gəlir, içəri halına. Liftin içərisində. Liftin içərisində geri zekalı. M müştərəbi cisim var. Yenə narahat olmaq, onsuz da bilmirlər ki. M müştərəbi cisim yenə hərəkət edir. Amma bu səfər aşağı yönəlmişdir. Bu fikirin lift aşağı hərəkət edir demirəm. Aşağı yönəlmiş tərzini deyirəm. Çünki tərzi aşağı yönəlmiş iki dənə hal ola bilər. Aşağı yeyinləşən ola bilər. Yuxarı yavaşlayan ola bilər. Bilirsən demək istəyirəm. Yəni tərzinin istiqaməti. Ona çəkilə keçmişik deyə. Bu çünki işimiz o deyil. Çəkilə biz onu keçmişik. Yuxarı yeyinləşən demiş J plus A. Yuxarı yeyinləşən demiş J plus A-dır. Aşağı yavaşlayan demiş J plus A-dır. Yuxarı yavaşlayan demiş J minus A-dır. Aşağı yeyinləşəndə də MC minus A-dır. Qorxunlar qarşı oldu. Videoda səhv olarsa bunu cavabetsin. Montajda bir dənə division edersen. Aslında indi acığına bir paylaşırlar demin altında sənə dərsin. F sürtünmə üstünə tərcih edir. Bir dənə üstün yaxşı başlanğıc verir bax elə. N nəyə bərabərdir burada? M üstünə J çıxar. Qoyaq yerinə. MC. Ay maşallah. MC çıxar. Görürsən, sürtünmə qüvvəsinin düsturunu bilmək onu hər yerə tətbiq edə bilmək deməkdir. Yoxsa bir başa intonasiyan kimi ay Allah MC idi, MC çıxar. Onun dəxli yoxdur. Həmişə bunu yazırsan, N-i tapıb yerinə yazırsan. Tamam mı? Tamam. İndi gəlirik hansı variantı gəlir şahidlə? D variantına gəlirik. D variantına gəlirik dostlar. Hazırsan Aykac? Dostlar, mən sıxışdan dərdləri mən götürəm. İndi şahidlə, M müştərəbi bir cisim var burada. Hə? M müştərəbi bir cisim var. Bucağı alfadır. Yenə burada nə var? Hərəkət var. Hərəkət varsa... Hərəkət var zaten. Hərəkət varsa nə var? Sürtünməsi. İndi dostlar, bu sualı həll etməyə çalışacağıq sizinlə bir yerdə. Burada yenə sürtünmə qüvvəsini soruşur. Necə yazılır? Başqamızın superdir. Bir şey Bəhram verib özünə gəlir. Ulan, yəni orasını sökürsən, ey Allah qədər. Arxası demir də daha yəni. Yəni, də MJ çıxıb. Ooo, bilir mi ki yazılır? Səndə gəlir bir kapaq bir şey yazılır. Prost o müəyyəni deyəndə ki, duruşunuzu görür. Müəyyən. Nəfsi o müəyyən. Mən də var ama falan. Fiziyini də var. Fiziyini. İndi F sürtünmə bərabərdir burada şahidlə. Mü vurulsun nəyə? Onu bir çəkən bəri yaydır. O fiziyin iyini çəkən bəri. Çünki bir paylaşan deyir ki, fiziyin iyi deyil axı. Heç mi o zarfət başa düşmür ki, fiziyin iyilə. İndi mü N. N-in yerinə burada nə yaza bilər İbəram? MC-yə çıxılsın F sinus ayrıca. Möhtəşəmsən. Niyə MC-yə çıxılsın F sinus ayrıca? Niyə? Mən çünki alfa bucağın üstündən keçmirlər. Sinus alfası üstündə. Deməli, burada aşağı doğru hansı qüvvə var? Aşağı doğru ağırlıq qüvvəsi var. Yuxarıya doğru. Ama məsələn, bu səhətdə bir dənə MJ idi, özüydü. Yuxarıya doğru. Aa, bir də yuxarıya doğru bunun nəyi var? Y komponenti var, FY var. Onda burada reaksiya qüvvəsi nəyə bərabər? N bərabərdir. MJ çıxılsın FY. Yəni, aşağı MJ-dir, yuxarı FY-dir. FY-i tapanda ucağın üstündən keçmirəm. F sinus alfa. F sinus alfa. Onda olacaq N bərabərdir. MC çıxılsın, F vurulsun, sinus alfa. Qoy yerinə.
Koy burada da yazma bir tane. MC çıkılsın, F sinüsal bir falan. Müsün mötezi değil. Hayır, sol. Bunu da yerine yazan da F sürtünme beraberdir. Mü bulunsun, MC çıkılsın, F bulunsun. Sinüs, alfa bulunsun. Biraz da ileriye doğru C'de şartı. Bu sol tarafı bozabilir mi bu sol? Evet. Tamam, bozabilir. Sen de al yer miydi? Beşinci al. Beşinci al, diye kalır ver. Sosyalistiniz. Her silende sen sertme bakarsan çünkü o vicdan azarı seçersen. Y şagirdler. Bu şaşır belə de olabilir. M müştəri bilsin, maha düzdür. Bəli. F qüvvəsi mesela ki belə de yönelebilir. F qüvvəsi. İndi buradaki uzaq alfadır. Və cisim yenə hərəkət edir. Sürtünmə olan bir müstəvidə. İndi yenə sürtünmə bəsləyirsə düzdür var. Bir dənə düzdür var. Onda F sürtünmə bərabərdir. M vurulsun enə. Düsturum değişmir. Reaksiyon güvesini tapmağa çalışacağım xatirəyə. Ağırlıqları da olur. Aşağı. Bunun yenə F-i qriqi var. O da aşağı. O da görə topu. Ay maşallah. Bu sefer F-i qriqi aşağıdır. MJ üstə gəlir. Ona göre MJ üstə gəl F-i qriqi. Bəli toplayırıq. MJ üstə gəl F-i qriqi F-sin alfadır. Yerine qoy. Mü MJ üstə gəl F-sin alfadır. Mü MJ plus F-sin alfadır. Maha bağlı oldu. Sonra gidə çətin bir şey var mı? Birazdan lazım olacaq bunlar. Ama dəftərsiz. Yəni sən çıxışda da hamı ilə oxu oydan səbəb edir. Sonra da sən adını yaz, qapıda deyənlər sonra çıxış edir. Gəlin F vəziyyətinə şagirdlər. Ən sevdiyimiz vəziyyət. Mahir müstəvi. Mahir müstəvi də sükunə sürtünmədir, sürü yadda qaldı. Yoxsa dəftərdə qaldı. Nə idi Mahir müstəvi? Sən hər sənə... MJ sınıfı var. MJ sınıfı var. F4T beraber idi. Ona da MJ sınıfı var. İndi geldik mahalli üstlerde sürüşme sürtünmeye. Sürüşme sürtünmeye neyse düstur var. Bir düstur var. Bayaklarım M3'lerisi bunun üstünde sükunette idi. Ama indi ne var? Hareket var. Ona göre sürtünme kudası düstur olacak. M vuren. Mahalli üstlerde çekine beraber demiştim biraz evvel. MJ kosar var. Çekine de eksik vs beraber MJ kosar. Koy yerine. Olur mu? MJ cosinus alfa. Sükunə sürtünmədən fərqli olaraq sürüşmə sürtünməsi buzar artandan ara necə? Azar. Azar. Bayaq ki nümunə fikriniz. 30 dərəcəlik mayonuzlar var idi. 60 dərəcəlik mayonuzlar var. 30'da daha çox. 30'da daha çox. Ay maşallah. Çünki cosinus 30, cosinus 60'dan. Daha. Yaxşı. Yaxşı yerdə aşamladın. Daha az, daha çoxdur bana. Özünü seçin. Cosinus 30, cosinus 60'dan büyüktür. Ona göre de 30 derecelik mahalli müstəvidə sürüşmə sürtünməsinin kıymeti daha büyük. Ama sükunətdə tersine de kiçikdir. Buna kadar sualımız var mı dostlar? F vəziyyətinə kadar geldik. Programında buranı hazırsınızsa başlayaq. Əsas işlerimizden bilmelidir insanlar. Ne de o işimiz bilen var mı? Tərzinin tapılması. Bu kadar sürtünməyle bağlı danışırıq sadece. Bunu bir yere bağlamağımız lazım. Yani sürtünmə bölgesini sadece tapmaqla iş bitmiyor. Biz cisimler hərəkət edəndə ona əsas məqsədimiz nədir? Tərzinini tapmaq şartıdır. İndi yenə sadə vəziyyətdən mürəkkəbə doğru gedəcəyik dostlar. Yaxşı, yaxşı olar ki bu videoyu izləyənlər üçün deyirəm. Məsəl üçün videonu izləyəndə bir nümunə gəldi, onu saxlayıb özünü götürə bilirsən bir tərzin. Çünkü ben deyəndə bir mənası olmayacaq. Başla. Bir yəni nümunəni zaten mən deyim, o birisi məsələn özünü tapmağa çalış. Onda daha maraqlı olur şərtdir. Ona görə gəldik şeyə, tərzinin tapılmaq. Bu neçəncə başladınız dostlar? Üçüncüsü. Xüsusi hallardan sonra üçüncüdür bu, dördüncüdür. Onda başlıq başına yazır, tərzinin tapılması. Ya Allah. Ya Allah, bismillah. Maho hazırsan yadası. Bəli. Tərzinin tapılması da bir tənədən sonra, bir tənə tormoz məsafəmiz var, oynada görürsün, bir tərzi işarətdə. Tərzinin tapılması deyiləndə, müsusun ki, insanın halından gələn şey, Newton ikinci qanunu tərzindən bağlı. Tərzinə, F bölə, F bölə, orada F nədir? F-ə bəzləyici, yəni tərzinin tapılması deyilə mötəbəsini yazdım ki, bizim işimiz bu inandı. A bərabərdir, F-ə bəzləyici bölünsün, bizim işimiz bu inandı. Yəni bütün nümunələri bu düsturuna yazacaq. Bayaqlarım sürüşmə sürtünmədə hamısında müəyyən yazıdır. Burada hamısında bunu yazacaq, nəminizdir. Yaxşı. İndi başlayaq, A vəziyyətindən var, ən sadə haldan. Üfüqün müstəvidir, Bəhram. M müstəvi bilsin və nə qalır? Hərəkət edir. Dartı qüvvəsi də var, F dartı. Bir dənə var, sürtünmə qüvvəsi var təbii ki. Sürtünmə qüvvəsi həmişə hərə doğru yönəlir dedik. Sürətin əksinə, hərəkətin əksinə doğru yönəlir. Onda gələn tərzimiz A-nəyə bərabərdir. Bir dənə düsturumuz var. Əvəzləyici bu vəziyyətə nəyə bərabərdir? F dartı çıxılsın, F sürtünmə bölünsün. Bu vəziyyətdə belə tapıla bilər. Sürtünmə qüvvəsinin bu halda düsturu nə idi xatırlayın?
bu vəziyyətdə sürtünmə qüvvəsi indi üstü müəyyən bir şeydir, hə? Onda yerinə qoysam nə olacaq? A bərabərdir. F çarpı S olsun. Müəyyən bir şey. Bölünsün. Maşallah. Belə bir təcil ifadəsi almış ola bilərmi filmin üstlərində? Həmən bu ilə bağlı bir şey də deyək şifacilər. Burada birisi də dağıtçı qüvvəsi məsələn sürtünmədən böyük ola bilər, balaca ola bilər, bir də bərabər ola bilər. Bu vəziyyətdə dağıtçı sürtünmədən böyük olsa, əvəzləyici bir bahar da olar. Dağıtı sürtünmədən böyükdürsə, əvəzləyici olacaq, sağa da olur. Qüvvə ilə sürət eyni istiqamət olunca bərabər yeniləşməyəcək. Qısaca yazsam, bərabər yeniləşməyəcək. Yəni, əvəzləyici sıfır olanda. Dağıtı ilə sürtünmə bilmirə, bərabər olanda nə olur? Əvəzləyici ilə sıfır olur. Əvəzləyici ilə sıfır olanda təcil? Sıfır. Təcil sıfırdır, onda bərabər sürət hərəkətdir. Bəli, bərabər sürətlə hərəkət. Əgər dartı sürtünmədən kiçik olsa, bərabər yavaşlayan əvəzləyici var ya da olacaq? Sola doğru. Sürət aradır. Sağa. Onda nəfər hərəkətdir o? Bərabər yavaşlayan hərəkət olacaq şahıcıda. Bu hallarımızı yazdıq. Keçirik biraz da təkmilləşdirək. B variantına, məsələn, bayaq yazdığımız nümunələrdən birinə var. M kütləri bir simdir yenə. F qüvvəsi ilə müəyyən bucaq altında, Bəhram sənə sevdiyin nümunə gəlir. Alfa bucaq altında dartırıq və burada nə var? Hərəkət var və bizdən yenə nə istəyir? Təcil istəyir. Təcil üstə nədir? Maşallah. Əvəzləyici nə bərabərdir? Görürsən, başlanğıcı startı yaxşı verəndə, gedir F dartı versiyonu, indi qalı ikisini tapmaq. Dartı nə bərabərdir burada? F kosinus. Ay, maşır Allah, nə əmin olsun sənə. Raqqa çıxar. F kosinus alfa. Çox sağ olun. F kosinus alfa. F sürtümə nə bərabərdir bu vəziyyətdə? M-ə çıxılsın, M-ə çıxılsın, M-sinus alfa. Qalıcı yaddaş, yəni yazılan yaddaş biz deyək. MJ çıxılsın, F sinüs alfa. İndi yerinə qoyaq. Çox sağ olun. F kosinus alfa. M vur olsun. MJ çıxılsın, F sinüs alfa bölünsün. M. Maşallah, belə yaza bilərik olsa. Gələk bir dənə də o aşağı doğru yönəni yazaq. C variantı, bunu maho desin. F qüvvəsi buradadır, maho düzdür. Bucaq alfadır, hərəkət sürəti V-dir. Yenə sürtünməli bir müstəvidir. Bizdən istəyir təcil. Nətər başlayır? Yasifdə. A bərabərdir. F bölünsün. F bölünsün. F bölünsün. A da bərabərdir. F bölünsün. Sürtünmə bölünsün. F kos alfa yenə olur. Ayrıca, o da artıq qüvvəsi F kos alfadır. Ama o da... Ayrıca, yazmış. M-qüvvəsində M-C pils olur. Pils F-sin sərfa bölünsün. M. Bəli, şansınız var mı? Çətin bir şey var mı? Xeyr, pozram onda sol tərəfdə başlayıb. Lambır cümlə yazıq. Biraz da təkmilləşdirək mi? Hansı vəziyyət qaldırmışam? Baxın, mayın müstəviyyə baxaq. Bəli, mayın müstəviyyə baxaq, belə yaza bilirsiniz. Pozram da olaraq qeyd edədiniz sizə şahitlər. Mayın müstəviyyə bir dənə geçir yer açar. Dünyanı yaza bilirik mi? Yəni, gəlməsəniz variantı idi, hə? D variantı. D variantı bu? Bəli. D variantına gəlirik. Mayil müstəvi. İndi mayil müstəvi üzərində cismin əslində, təbələm, çəkisini, sürtmə qəsini falan öyrəndik. Qaldı bir dənə təcili tapmaq. Yenə M müstəvi bir cisimdir. Mayil müstəvi üzərində hərəkət edir şahitlər. Bu zaman bu cismin aldığı təcili hesab olsaq, yenə təcilimizin üstünə qədər. F tartı çıxılsın, F sürtümə bölünsün M-ə. M-j çıxılsın, M-j çıxılsın, M-j bölünsün M-j çıxılsın, M-j çıxılsın, M-j çıxılsın, M-j çıxılsın, M-j çıxılsın, M-j çıxılsın. Burada bir dənə xüsusi halımız var idi Bəhram. Əgər sürtünmə olmasa, J-sürtünmə bərabər olur. Niyə? Əgər sürtünmə olmasa, yəni mü sıfır qəbul edilsə, belə bir hal mövcud deyil, amma biz sanki varmış ki, ideal vəziyyət var. Mü sıfır olsa, onda mayın müstəvidlərində sinus kəsir. A bərabərdir, J sinus alfa bərabər olsa şahidir. Baxın, görək, bu ilə bağlı nəsə bir sualınız varsa, soruşun şahidir. Nə sualınıza verir gəlsin? Çətin bir şey var mı? Dostlar.
yoxdur, devam edeyim da. İndi mayın müstəvi üzərində dartının sürtünmədən böyük olduğu vəziyyətləri gəlin nəzərdən keçirək. Burada da 3 tane hal ola bilər. Dartı sürtünmədən böyük olsa, A halı. Dartı sürtünmədən böyük olanda, onda bu nə mənaya gəlir? MJ sinus alfa böyükdür nədən? MJ kosinus alfadan. Onda burada ixtisarlarımızı edəyək. MJ-lər ixtisar getdi. Sinus alfa böyükdür, mü kos alfadan. Hər tərəfə kosinus alfa yönləsən, belə bir şey alınır. Mü kiçik bir tangens alfa. Belə bir ifadə alınır. Mü tangens alfadan kiçik olanda necə hərəkət olur bu? Bərabər yeniləşən iştirakdır. Əgər B halı bayaq dediyiniz dartı sürtünməyə bərabər olsa, onda avtomatik mü nəyə bərabər olur? Hangi saat? Təzdən qarı yazmıram da, inşa olur. Onda olur bərabər sürətlər ekən, yox əgər, yox əgər. Sizin dartı qüvvəniz sürtünmədən kiçik olsa, o zaman cisim hərəkət eləməyəcək. Hərəkət eləməyəcək çünki. Bayaqda nümunə edək ki, bu partanın verə bildiyi 40 newtondur, sən 20 newtondan dartırsan. Gələr mi bu parta? Gəlməyəcək. Ona görə dartı sürtünmədən kiçik olanda, yəni dolayısıyla mü tangens alfadan böyük olanda, onda bu cisim nə olacaq? Sükunət olacaq. Baxın, görək qanalı bir şey var burada, pozramında. Mən bu nümunənin üstünə sizdən bir nümunə soracağım və sizdən rica edəcək ki, bunu hər kəs yerində yazsın, görək çıxarda bilirmi? Bu nümunəni yazıb, keçirik son başlığımızda şahitlər. Nədir nümunəmiz dostlar? Magistraturanın qəbul imtihanına düşmüş bir dənə sual soruşasamış, amma bu müfrədə da uyğundur. Yəni, demin ki, mənim belə çətin sualdır. M kütləli cisim var burada. F qüvvəsi ilə dartılır və nə qədər? Hərəkət edir. Yəni, burada belə bir qüvvə var. Buna F1 deyək. Buna F2 deyək. Burada ki, uzaq olsun. Beytər. İndi sual budur şakitlər, deyir ki, bu vəziyyətdə cismin təcilini hesablayın. A bərabər sual şəhəsi, sizə biraz vaxt fikirlərinizi alıb yavaş-yavaş başlayaq. Bu səfər 2 dənə qüvvə var. Biri gördüyünüz kimi F1-dir, bucağı alfadır, digəri F2-dir, bucağı beta-dır və bizdən təcil istəyir. Yəni, burada B2 yoxdur. Hə? Yəni, o yerdə aşağıdır, görsən, valla tanış böyük bu falan. Bizi kandırıyorlar. Bən maniyə demirsiniz, var. İpuz var mı gidiş şartı? Yavaş yavaş fikirlərimiz olar. Burada dartı nəyə bərabər dayıqat? Dartı güvənsə... F1 kos alfa var dartı. Yəni bir dənə dartı budur, F1 kos alfa. Başqa nə var dartı? F2 kos beta. Onda buradakı dartı qüvvəsi F1 istiqamətdədirlər. F1 kos alfa üstə gedirsin, F2 kos beta olacaq. Bu belə. Bunu yazdıq, dartı qüvvəni tapdıq. İndi gəldi nəyə tapmaq? Sürtünməsi gözləyir. Sürtünməsi nə üstü var? Mühəm. Qaldı nəyə tapmaq? N tapmaq. İndi ağırlara doğrudur. Aşağıda MJ var. Bunun sinusara doğrudur. Yuxarı, yəni F1 bu, F1 sin alfa. Bunun sinusara doğrudur. Nətər yazın? F2 sinus beta. F1 sinus alfadan çıxacaq. İndi nə qədəcəm? MJ aşağıdır, bu da aşağıdır. Bunlar nəyə gəcəm? Top deyəcəm, onu deyəcəm. MJ üstə gəlinsin, F2 sin beta, çıxılsın F1 sinus alfa. İndi gətir bir yerinə qoyuruq, Lamborghini, təcrübəsini ifadə alırıq. A nəyə bərabər idi? F-ə bəzləyici böl? M. F dartı çıx? F-sətmə. İndi qoyun qiymətləri yerinə, axşama qədər vaxtım var. Bəli, indi Allah, ya Rəbbim. F1 kos alfa. F2 kos beta. Üstə gəl, F2 kos beta. Çıxılsın? F-sətmə. Sıqdan bir zon deyəsən. MJ üstə gəl. F2 sin beta. Sıxılsın, F1 sin beta, sinus alfa, bölünsün, belə bir nəyə ifadə almışlar. Ən çətin düşə biləcək nümunə bəlkə də sənə budur qabağını sıxa biləcək, amma hamısında metodumuz dəyişmir. Dartı qüvvəsini tapmaq, onun yanında da sürtünmə qüvvəsini tapıb, lambır cümbür azad eləmək. Mən sənə səhvət edəcəm sürtünmə. Mənə deyəşir, finik, finik, finik. Nesəncə başlıqdır şəhətlər?
Pozar verəm arkadaş. Qeydirədiniz? Bəli, pozar verəm. İndi qaldı bizim ən sevdiyimiz yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət. Yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət demək o deməkdir ki, burada dartı qüvvəsi nədir? Yoxdur. Yoxdur. Məsələn, üfüqi səhvdə stadiona topa təpiyi vurursan, top gedir, sonra dayanır. Niyə dayanır? Çünki ona sürtünmə qüvvəsi təsiri göstərir. Əlavə bir qüvvə olmadan görə o dayanmalıdır. Deməli, mövzumuzdan belədir. Yalnız sabit sürtünmə qüvvəsinin təsiri altında mövzunun adı özündən böyükdür. Altında hərəkət. Buna bəzən də nə deyirlər? Görürsən, adı böyükdür. Tormozlanma hərəkəti şartdır. Tormozlanma. Adını tam deyənə hədiyə var dostlar. Bunun adını deyəməm. Bəhran, sıxışda danışarıq. İndi dostlar, yəni ki, bir səhvdir. Düzdür, M kütləri bir cisim var. Və biz ona başlanma sürət veririk. V0 sürəti. Və yalnız sürtünmə qüvvəsinin təsiri altında bu cisim hərəkət edir və gedir, müəyyən bir nöqtədən ayrılır, dayanır. V-si olur 0, sürət olur 0. Tonumuzdan ölkədə belədir, yəni sürtünmə qüvvəsi təsiri göstərir. İndi Newtonun ikinci qanunundan mən bilirəm ki, əvəzləyici qüvvəyə bərabərdir. MA-yə bərabərdir. Bu cisimə yalnız sürtünmə təsiri göstərirsə, F sürtünmə MA-yə bərabərdir. Bu arada cümlə biraz yaxşı seçilmiş söz deyil o. Yalnız sürtünmə qüvvəsi deyəndə şagirdlər bəzən deyir ki, ay, mən ağırlıq qüvvəsi olaraq burada. Hərəkəti istiqamətlə yalnız sürtünmə. Ya daha doğrusu hərəkəti boyunca deyək də, düzdür? Çünki ağırlıq qüvvəsi doğrudur. Aşağı. Reaksiya var. Onlar bir-birinə qarır. Kompensasiya. Yəni biraz yalnız deyəndə bizdə nə deməkdir? Müşahidə yalnız deyək ki, yalnız nə olur? Orada başqa qüvvələr də var. Var. Üfüqi səhv boyunca. Üfüqi səhv boyunca. Üfüqi müstəvinin üzərində təsir edir. Çünki sağ olun. Hərəkət verən bu ağırlıq qüvvəsinə reaksiya qüvvəsi şaqil müstəvidədir. Onlar bir-birinə qarır. Sıfırlaşır. Tarazlaşır. Kompensasiya edir. Bəli. Onca biz onları nəzərə almırıq. İndi şagirdlər sürtünmə MA-ya bərabərsiz. Sürtünmə qüvvəsi ilə bu vəziyyətdə MG-dir. Bu vəziyyət dediyim mündəricə səhvi. Birisi də bu vəziyyət. Gördüyü bir belə vəziyyət var. MG bərabərdir MA-ya. MR ixtisar gedir AN-ya bərabərdir MG-yə. Bu sözün altından xətt çəkərək deyirik. Yalnız sabit sürtünmə qüvvəsinin təsiri altında olanda bu cisimi yaza bilərsiniz. Bəzən şagirdlər götürür. Hər yerdə A bərabərdir MG yazır. Mən görmüşəm. Cisim şagirdi yuxarı axır yazır A bərabərdir MG. Havada MG yazır. Havada düşün, adam fotosintez edir. İndi A bərabərdir MG edirsə, nə iş üzərə yazacaq dostlar? Nə iş üzərə yazacaq bu? Təcili yerinə, orada nə yazacaq irayət açsın? Təcili yerinə, anı yerinə yazacaq düsturlarda? MG. İndi burada iki şey maraqlandırır bizi. Tormozlanma hərəkətində iki dənə kəmiyyət maraqlandırır bizə sevincim. First one, yəni birincisi. Tormoz müddət nə deməkdir? Cisim nə qədər vaxt sonra dayanacaq? İkinci sual, nə qədər yol gedib dayanacaq? Birinə deyirlər tormoz müddəti. Digəri deyirlər, tormoz məsafəsi və ya tormoz yolu, tormoz müddətindən başlayır şagirdlər. A, tormoz müddəti. İndi dostlar, tormoz müddəti deyiləndə biz onu nə tərəf tapa bilərik? Bu cismin hərəkəti yavaş hərəkətdir. Sürəti düşsün nə tərəfdir? A, V0 çıxılsın artıq. A-nı yerinə yazıram. V0, J, J, T. Cisim dayanana qədər gedir. Onun sürəsində 0 bərabərdir. V0 çıxılsın AT-yə. Düzdür, buradan T-ni tapsam T-nəyə bərabərdir. Deməli, tormoz müddəti üçün bir ifadə aldım, yəni ona şagirdlər, t-t deyirlər buna. Yəni, tormoz müddəti bərabərdir. V0 bölünsün A-ya, A-nı yerinə yazıram. Müj, alalım, müj, müj. Hər tərəfə M-ə vururam. Olur, M-V0, M-V0. M-V0 bilirsiniz, impulsun başlanğıc qiyməti P-0 bölünsün. M-V0 nədir? F sürtünmə qüvvəsidir. Bir də kefki nəşəni ifadə edəndə bunun yerinə 2M-Y. Kinetik kök altında yazırıq, kinetik enerji düsturunda bura qeyd edeyim, yadınıza gəlirsə. P kvadrat bölünsü nədir? 2M. Bunun indeksi 0 yazında, bunu da 0 yazır ki, başlanğıc qiymətdə. Avtomatik buradan P-ni tapanda fikirli, P-0 nəyə bərabər olur burada? Kök altında 2MYK 0, yəni bu ifadə buradan gəlir. Onu da yerinə qoyanda alınır, 2MYK bölünsün, F sürtmə. Gəlin qrafiklərimiz çəkəyindir burada. TT V0-dan necə asıldı? Düz mütənasib asıldı. P0-dan necə asıldı? Onda deməli V0-dan P0-dan düz mütənasib asıldı. Yəni sürət 2 dəfə artsa, tonun növbəti 2 dəfə artacaq. M-dən necə asıldı? Tərs. Tərs mütənasib asıldı. Şagirdlər. M-dən necə asıldı? Kütlədən. Kütlədən necə asıldı? İxtisadi bir axı. Yəni sonra da əlavə edəmişəm. Onun görə asılı deyil kütlədən. Bəs kinetik enerjidən necə asıldı? Kök altı. Düz asılı ama... Kök altı. Kök altı düz asılıdır. Bəli, kök altında asılıq
takım, şartlar suç burada çöş altı. Törmüzünde takımda bir de sualınız var mı dostlar? Grafiklerimiz adı Lamborghini çekildi. Bundan sonra kalır son bir şey. Bu nedir? Yol. Tornuz yolu veya tornuz mesafesi. Frank bozabilirim değil mi dostlar? Evet. Şimdi yazırız dostlar. Tornuz yolu. Bu şekilde daha çekmişsiniz. İllər əvvəl. Hansı? Yazı B idi biz değil mi? B. B tornuz yolu veya mesafesi şartı. Tornuz yolu tapmaq üçün de eyni süratlər hərəkətin tənliklər. Bərabər yavaş. Bərabər yavaş hərəkətdir. V-nin kvadratı bərabərdir. V0-ın kvadratı çıxılsan 2A S yaza bilərəm belə bir şey yaza bilərəm. Dayananda sürət nə olur? 0 bərabərdir V0-ın kvadratı çıxılsan 2A S. Onda buradan S-i tapsam S bərabərdir V0-ın kvadratı bölünsün 2A. Aşağıdan yazıram. S, T, yenə indeksində T var. Tornos bərabərdir. V, 0-ın kartı bölünsü. 2A'ya. A'nın əvəzində xatirə. Müj yazı. 2. Müj. Hər tərəfi M-ə. M, V, 0-ın kartı bölünsün. 2. Müj, M, J. Biz daha fazla. YK bölünsün. M, V, kartı bölü 2. YK bölünsün. YK bölünsün. M, J. Yani. Yine bunu impulsla bağlı yazmak istersen. S0 kvadrat bölü 2. 2mf sürtünme dostlar. Gelin buna bir atlarını çekeyim. Tornoz mesafesi. P0'dan. P0'dan. Kvadratik asılıdır. Başka neyimiz kaldı? Sürtünme. Sürtünme misalına. Ters. Düz mü tamam? Ters. Ters. Sürtünme misalına. Ters mü tamam? Ters mü tamam? Kütleden. Asıl değil. Asıl değil. Şöyle asıl değil dostlar. Şekil necden neyiz asıldı? Düz asıldı. Düz asıldı. Y çentik sıfırdan. Dostlar net asıldı. Düz asıldı. Düz asıldı. Buna kadar sualınız var mı çarşıdır? Ne sualınız varsa verin. Yoksa mevzunu burada bitirelim dostlar. Her birinize yüksek seviyede teşekkür ederim inşallah.